Mənim odlar diyarımda yel əsibdir qoz tökülür, Məmmədəmin Rəsulzadə heykəlindən toz tökülür. Bu boydana dövlət qoyub kişi sizə, kişi olun kişi sizə. Azərbaycan Cümhuriyyətinin qurucularından Məmmədəmin Rəsulzadə haqqında meyxananın müəllifi narkotik ittihamı ilə həbsdə olan Cavid Babaşov özünü təqsirli bilmir. O, ailə üzvləri ilə telefon danışığında şərhləndiyini deyib. Babaşovun ittiham olunduğu Cinayət Məcəlləsinin 234.4.3 maddəsində 5 ildən 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub.